Bakı şəhəri Sabunçu rayonunun Ramana Maştağı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan işlər yekunlaşıb. Uzun müddətdir ki, asfalt beton örtüyü yararsız vəziyyətdə olan yolun ümumi uzunluğu 12,5 kilometrdir. Yenidən qurulan yol Heydər Əliyev prospekti, Hava Limanı, Mərdəkan və Zabrat Maştağı avtomobil yollarını birləşdirərək bu ərazidə yeni bir yol infrastrukturu yaratmağa imkan verib. Əvvəllər yolun hərəkət hissəsinin eni 6-7 metr təşkil edirdi. Tikinti işləri çərçivəsində yolun eni 8,5-10 metrə qədər genişləndirilib. Bura 7,5 metr olan 2 hərəkət zolağı və hər bir istiqamət üzrə vətəndaşların rahat və təhlükəsiz hərəkəti üçün 1,5 metr enində piyada səkiləri daxildir. Yenidən qurma işləri çərçivəsində yol boyu zəruri olan yerlərdə yararsız qrunt qazılara çıxarılıb, əvəzinə isə yeni yol yatağı və yol əsasının tikintisi işləri aparılıb. Daha sonra 2 qat olmaqla yeni asfalt beton örtüyünün döşənməsi işləri həyata keçirilib. Yeni asfalt döşənən ərazinin ümumi sahəsi 90.000 kvadrat metrə yaxındır. Ramana Maştağı avtomobil yolunun yenidən qurulması zamanı 2,5 min kvadrat metr istinad divarı və 14,2 min kvadrat metr yeni piyada səkiləri inşa edilib. Səkilərin kənarlarına 13.000 paqometr yeni səki daşları düzülüb. Bütün bu işlərə paralel olaraq yol boyu kommunikasiya xətlərinin köçürülməsi, həmçinin köhnə xətlərin yeniləri ilə əvəzlənməsi işləri də görülüb. Yol boyu zəruri olan yerlərdə 108 ədəd dirək olmaqla yeni işıqlandırma sistemi də quraşdırılıb. Avtonəqliyyat vasitələrinin hərəkətinin normal tənzimlənməsi məqsədi ilə zəruri olan yerlərdə yol nişanları və məlumat verici lövhələr quraşdırılıb, həmçinin yol cizgi və yol göstərici xətlərinin çəkiliş işləri aparılır. Ümumiyyətlə, 3 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun tikintisi ilə 85,6 min nəfər əhalinin gediş-gəlişi xeyli asanlaşıb və avtonəqliyyat vasitələrinin Heydər Əliyev prospekti, həmçinin Zabrat Maştağı avtomobil yoluna rahat çıxışı təmin olunub.